Yarış əsnasında 5 hakimdən ibarət olur. Şərhçi yani, onları bilməlidir, ona göre soruşur. Bəli, birdən sabah şərhçi. Yarış əsnasında adətən 5 hakim olur Avropa çempionatlarına və dünya çempionatlarına. Eyni zamanda yerli çempionatlarda da biz el eləyirik. Onların hərəsi bir şeye baxır. Biri rəqibi aşırtmağa baxır, ən çox hal odur. Yani, rəqibi yıxmağa. Yani, rəqibi yıxdınsa, ən çox hal onda olur. Zərbələr hara dediniz də, hansı nahiyələrə vurulur? Ümumiyyətcə buradan aşağı, belə deyək, özür istəyirəm, göbəkdən aşağı zərbə mümkün deyil, olmaz. Yəni, belə deyək də, cərmədir. Patetika olar, yəni dartıb ayağını yıxmaq. Amma zərbə vurmaq olmaz buradan aşağı. Ancaq göbəkdən yuxarı, sifət nahiyəsinə də olar. Rəqib düzgün müdafiə olmasa əgər, fərqi yoxdur, zərbə dəydi və yaxud da dəyməli. Dəyməsə belə, əgər düzgün müdafiə olmayıbsa, düzgün müdafiə olmayan idmançının əleyhinə bir xal yazılır. Yəni zərbəni atana bir xal verilir. Aşırtmağa 4 xal, akrobatika 1 xal və düz zərbələrdə 1 xal təşkil edir. Bəli. Bax, bax zərbə məsələsini mən bir qədər də genişlendirmek istedim müzakirəsini. Bax, döyüş idman növlərində boks olsun, kickboks olsun, digər bu tip döyüş idman növlərində məşqlər zamanı quruşa dediyimiz, döyüş kisəsi dediyimiz müxtəlif bu cür alətlərdən istifadə olunur. Zərbələri məşq eləyirsən. Bax, sizdə necədir? Yəni, sizdə o düz zərbə dedi, məsəl üçün, düz zərbəni necə atırsan? Yəni, və yaxud əl zərbəsi olurmu? Yəni, bu döyüş idman növlərinin oxşarlığı var mı bunun? Kapoeranın tərkibində ümumiyyətlə bir neçə idman növünün hərəkətləri var, təpikləri. Biz də təbii ki, məşqlərdə karate, jiu-jitsu, hamısı karate, bəli, çox şey var. Bizim təpiklərə fikir versəniz, görərsiniz ki, çox sadə qurulmuş bir strukturda deyil. Bizim təpiklər başqa. Fərqli bir strukturdadır. Yəni siz, məsələn, Latif Crowder'ı tanıyarsınız. Onun digər idman növləri ilə təpiklərinin müqayisəsi var. Yəni capoeira, boks və s. Bunlar necə? Bir hansı daha üstündür? Hansı daha çox zərər verə bilir qarşı rəqibə? İnanın ki, capoeira bu dünya statistikasıdır, yəni olan bir şey deyirəm. Capoeira bu idmanların çox statistikasından yuxarıdadır. Çünki biz təpik atarkən əllərimizdən istifadə edirik, bel hissəsindən. Ona görə də bütün bədənin gücündən istifadə edib təpik atdığımız üçün daha təsir edici olur. Daha, hətta 60 il sizə deyim ki, yeni müasir dövrümüzdə, haradasan. 60 il Braziliyada bu idman növü qadağan olunub. Çünki hətta çempionatlarda elə möhkəm zərbələr dəyə bilir ki, insanlar huşunu itirirlər, ölən olmuşdur. Yəni, biz zaman belə fikirləşməyik. Amma ki, bu arta yığışdırılıb, bunu daha idman sayağı, daha struktur bir şəkildə daha müasir vəziyyətə gətirib, daha səriyyəli. Sadəcə siz gücünü soruşdunuz deyə mən sizə onu dedim.